Salam əziz və dəyərli dostlarımız. Bu gün biz yenidən sizinlə 1-ci sinif dərsləri üzrə tapşırıqlar üzərində çalışmaq üçün görüşünüzə gəlmişik. Bu gün sizinlə bir yerdəyik və dərsliyimizin 124-128-ci səhifələrini əhatə etmiş yeni bir mövzu ilə tanış olacağıq. Bu gün pullarımız mövzusu ilə. Mövzunun tək bir dənə standartı var əziz dostlar. Pul vahidlərindən hesablamalarda istifadə edə bilmək əsas standartımızdır. Pul vahidləri dedikdə manat və qəpik nəzərdə tutulur. Bu standartın nəticəsində və dərsin məqsədlərinə qoyulmuş tələblərə görə övladlarımızda müəyyən bacarıqlar formalaşacaq. Azərbaycan Respublikası pul vahidlərini, yəni manatı və qəpiyi tanımaq, pulun mal almaq və xidmət göstərmək qarşılığında ödəndiyini başa düşmək, pul vahidləri ilə əməliyyatlara dair sadə məsələləri həll etmək, qəpik pulları saymaq, onlarla ödəniş etmək öyrənmək və malları dəyərinə görə müqayisə etməklə baha və ucuz sözlərindən düzgün istifadə etmək. Bildiyiniz kimi qeydiyimiz geyimlərin, yediyimiz ərzaqların hamısı pulla alırıq və mağazalardan, marketlərdən əldə edirik və bunun müqabilində alıcılara pul ödəyirik. Aldığımız malların, göstərilən xidmətlərin qarşılığında mütləq şəkildə pul ödənilir. Avtobusda gediş haqqıdır, evdə işlətdiyimiz işıq, su, qaz sərfinə görə də pullar ödənilir. Hər kəsin bir peşəsi var. Müəllimlər, həkimlər, bənnalar, memarlar, sürücülər və bunun kimi ixtisas sahibləri gördükləri işin müqabilində zəhmət haqqı alırlar. Pulun mal və xidmət qarşılığında ödəndiyi övladlarımıza mütləq şəkildə izah edilməlidir və hər bir ölkənin bayrağı, sərhədi, gerbi, himni olduğu kimi öz pul vahidi də var deyə izah edilməlidir. Ölkəmizdə pulun iki formasından istifadə edirlər əziz izləyicilərimiz, əziz balacalarımız. Bunlar kağız pullar və dəmir pullardır və hazırda ekranda gördüyünüz yuxarı hissədə olan pulların hamısı kağızdan hazırlanmış pullardır və aşağıda isə hazırlanan, göstərilən pullarımız dəmirdən hazırlanmış, dəmir məmulatlarından hazırlanmış pullardır. Bunlara qəpik deyirlər, kağızla hazırlanmış pullara isə manatlar deyirlər. Qəpik pulları kağızlardan kəsərək övladımıza mövzunu daha yaxşı öyrənmələri üçün əyəni vəsait hazırlaya bilərik. Əgər evinizdə 1 qəpikdən 50 qəpiyə qədər olan pullar yoxdursa və real qəpikdən də istifadə edərək məşğələrdə qəpiklərin tanıdılması fəaliyyətini öyrənmiş olacaq. Birinci saatda qəpik pulları sayma vərdişləri, ikinci saatda isə hesablama, pul xərcləmə, pul qalığının qaytarılması üzrə fəaliyyətləri yerinə yetirməyi nəzərdə tutulur və şagirdlər pul mövzusunda müxtəlif addımlarla sayma, pulların nominalına görə seçmə, qruplaşdırma, toplama və çıxma, məsələ həlli bacarıqlarının problem həlli kimi müqayisə etmə, əlaqələndirmə, təqdim etmə, müzisiyyət qurma kimi fəaliyyətlərlə yeni situasiyalar təqdim etmiş olacaqlar. Şagirdlər qəpik pulları dəyərinə görə azdan çoxa doğru və yaxud da ki, əksinə çoxdan aza doğru hesablayırlar və bu fəaliyyətlər onlarda 5-5 sayma, 10-10 sayma və şifahi toplama bacarıqlarını əhatə etmiş, möhkəmləndirmiş olacaqdır. Tapşırıqlar əsasən real qəpiklər və yazılı pullar üzərində aparılır və əsasən şifahi formada aparılır. Hazırda ekranda gördüyünüz Azərbaycan Respublikası pul vahidləridir. Manat və qəpiklərdən ibarət pul vahidləridir. 1 manat, 5 manat və 10 manatlıq əskinasımız heyf ki, yoxdur hazırda. Göstərə bilmirəm. 20 manat, 50 manat, 100 manat və 200 manatlıq kağız pul əskinasımız var. Qəpiklərimizin ən kiçiyi 1 qəpik, ən böyüyü isə 50 qəpikdir. Qəpiklər təşkil edir 1 qəpik, 3 qəpik, 5 qəpik, 10 qəpik, 20 qəpik və 50 qəpik. Mən də yaxından sizə tanış edim həmin manatları və qəpikləri. Hazırda ekranda gördüyünüz göy rəngə çalan, üzərində 1 yazılmış və sözlə 1 manat yazılıb Azərbaycan Mərkəzi Bankın adının olduğu manat əskinas 1 manatdır. Üz və arxa hissəsi. 5 manat narıncı rəngdə olan üzərinə 5 rəqəmi yazılıb, hərflərlə 5 sözü yazılmış, 5 manat sözü yazılmış pul əskinasımız 5 manatdır. Hazırda 10 manat olmadığı üçün mən sizə 10 manatı göstərə bilməyəcəm. 10 manatın üzərində 10 rəqəmi yazılıb və manat sözü qeyd olunub. 20 manat gördüyünüz kimi yaşıl rəngə çalan pul əskinazıdır. 50 manat sarı rəngdə olan 5 yanında 0 50 sözlə 50 manat deyə qeyd olunmuş pul əskinazıdır və 100 manat çəhrayı rəngə çalan
üzərində 100 manat qeyd olunmuş. Hər bir gördüyünüz kimi burada parlaq bir gülşə var, möhür kimi və hər bir əskinazın qiyməti onun içərisində yazılır və Azərbaycan Respublikasının gördüyünüz kimi hər pulda, demək olar ki, xəritəsi çəkilmişdir. Hər pulda Azərbaycan Respublikasının xəritəsi göstərilmişdir. Və daha sonra qəpiklərlə tanış oluruq. Qəpiklərimiz 1 manatlıq qəpikdir. Gördüyünüz kimi, bunların da üzərində hər birinin bir gördüyünüz kimi bir qayda olaraq Azərbaycan Respublikasının xəritəsi qeyd olunmuşdur. 1 manat, 3 manatlıq pul əskinazı qəpikdir bu. 5 manatlıq əskinaz, gördüyünüz budur, 5 manatlıq əskinaz. 10 manatlıq 10 qəpiklik əskinaz, üzrlü hesab edin, 20 qəpiklik əskinaz və 50 qəpiklik əskinaz. Yenidən təkrarlayırıq. 1 qəpik, 3 qəpik, 5 qəpik, 10 qəpik, 20 qəpik və ən böyük qəpiyimiz olan 50 qəpik. Belə əziz dostlar, bugün biz sizinlə Azərbaycan Respublikasının pul əskinazları olan manatlar və qəpiklərlə tanış olduq. Növbəti dərsimizdə artıq tapşırıqlar üzərində iş görəcəyik. Növbəti dərsimizdə görüşmək ümidi ilə. Ayrılıram sizdən. Hələlik.